Hamınızı salamlayıram əziz dostlar. Çox uzun bir aradır video ata bilmirdim bəzi səbəblərdən dolayı. Amma indi yenidən yayıma davam edirəm. Bu arada şanlı ordumuzun tarixi qələbəsi münasibəti ilə də sizləri təbrik edirəm. Allah ordumuzun ayağına daş dəydirməsin inşallah. Deməli, bugün sizlərlə bir çox insanın bilmədiyi bizdən zorla qoparılmış dağ borçlarımız haqqında danışacağım. İndi isə videoya keçək. Bu gördüyünüz videoların hamısı dağ borçalıya aiddir. Dağ borçalından çəkilmiş qadrlardır. Borçalı Güney Qafqazda ən qədim insan məskənlərindən biridir. Bu torpağın ilk sakinləri bizim ulu dedələrimiz olub. Bu ulu dedələrimizin mübarək ismi torpağın adında yaşayır. Borçalı bir çox insanların eşitdikləri kimi böyrü çala kəlməsindən yox, bu torpağın ilk sahibləri, Boroç oğulları Qarpapaq türklərinin adından götürülmüşdür. Deməli, borçalımız tarixən iki hissədən ibarət olub, Aran borçalısı və Dağ borçalı. Aran borçalısı əsasən indi yaşadığımız bölgələri əhatə edir, Dağ borçalı isə Loru və Pəmbək ərazilərindən ibarət idi. Hazırda Dağ borçalımız erməni işğalındadır. Bəs necə olub ki, borçalı parçalanmış, borçalının yarısı Ermənistana nə vaxt, niyə, kimlər tərəfindən verilmişdir? Bu sorular əlbəttə düşündürücüdür, ilginçdir və həmin soruların açımı hamı üçün önəmlidir. İndi sizlərə bunu izah etməyə çalışacağım. Başladıq. Hələ 1910-cu illərdə bütöv borçalını Tiflis quberniyasından ayırmaq məsələsi ortaya atılmışdır. 1917-ci ildə Qafqazlı yerli yönətim ulusunun tətbiqi ilə yenidən sərət bölgüsü məsələsi qaldırılmışdır və borçalımızın başında yenə duman vardır. Ermənilər borçalının Loru nahiyəsi hesabına Gümrük quberniyasını yaratmaq eşqinə düşdülər. Türk dövlətsiz olmaz şüarı ilə 1918-ci ildə Borçalı, Naxçıvan, Sürməli, Ahasqa türkləri öz siyasi qurumlarını yaratmışdır. Bunun yanı sıra erməni mafiyasında torpaq tərsliyi güclənmişdir və həmin ilin mayında Daşnaqüstün təşkilatı özünün İrəvanda çıxmış Xalq Səsi qəzetində Güney Qafqaz Ermənistanının belə xülya etmişdilər. Birinci olaraq bütöv İrəvan ərazisi, ikinci olaraq bütün Qars bölgəsi və üçüncü olaraq Tiflis quberniyasının bölgələri əsasən də borçalı ərazisi nəzərdə tutulmuşdur. Təbii ki, bu yenə də böyük Ermənistan xəyalları idi və çox gülünc idi. Yayda və payızda borçalıda olan borçalıya köçüb gələn ermənilər fitnəkarlıq törətməyə başladılar. Azərbaycan türk əhalisi yaşayan kəndlər atəşə tutuldu, kəndlər qarət edildi, Saraçlı, İmirli kəndi ərazisində otlaq ərazisini biçib oğurladılar, Yuxarı Saral və Yoraqlı kəndində malqara və təsərrüfat ləvazimatlarını oğurladılar, Qafqaz türklərinin milli mənafiələrini davamlı və qəti şəkildə müdafiəçisi olaraq çıxış etmiş, bu yöndə bir sıra adımlar atmış Azərbaycan Xalq Cumhuriyyəti öz narazılığını qəti şəkildə bildirdi və Azərbaycan Xalq Cumhuriyyətinin Nazirlər Şurası sədri Fətəlxan Xoyski Tiflisdəki Alman hərbi nümayəndəliyinə borçalı qəzasının müsəlmanlarının minlərlə manat ziyanına uğradığını bildirib və zərərin qəti şəkildə ödənilməsini tələb etdi. 1918-ci ildə artıq ermənilər Gürcüstana qarşı ərazi iddialarına başladılar. Gürcüstan Ermənistan sınır zolağına türklər nəzarət edirdi. 1918-ci il oktyabrın 18-də o zolaqdan türklər çıxdı və nəzarət almanlara keçdi. Bir az sonra Dünya Savaşında məğlub olan alman qüvvələr də borçalını tərk etdi və nəzarət gözlərdə qaldı. Heç kəs düşünməzdi ki, ermənilər borçalımızı ortaq çıxmaq iddiasına düşər. Çünki buna heç bir əsas yox idi. Ermənilər fitnəkarlığı əl ataraq qəfildən sınır postlarına, hücuma və basqına keçdi. Və bu, onlar arasında olan savaşı başlatdı. Gürcüstan və Ermənistan müharibəsi başlamışdı. Savaşın nəticəsi olaraq dağ borçalımız neytral zonaya çevrildi və bu da ermənilərə çox sərf etdi. Gələcək planlar üçün münbit və əlverişli bir üstünlük yaratdı. 1921-ci il fevral ayında 11-ci Qızıl Ordunun əskərləri, yəni Sovet Rusiyası, Gürcüstana hücuma keçdi və Gürcüstan da sovetləşdi. SSR-i Ermənistan, SSR-i Gürcüstan və SSR-i Azərbaycan quruldu. Bunlar arasında olan mübahisəli ərazilər tənzimlənməli idi. Rusiya Komünist Firqəsi Mərkəz Komitəsi Qafqaz Bürosunun dağ borçalısının Sovet Rusiyasına verilməsi qərarını verdi.
və Gürcüstanda bu məsələyə baxıldı və Sovet Rusiyasına tabi olan Gürcüstan hökuməti qərar çıxardı. Dağ borçalı haqqında sənəddə əks olunurdu. Neytral zona olan dağ borçalının Ermənistana verilməsi qərarı təsdiq olunsun. Və beləliklə dağ borçalımız bizdən zorla qoparıldı. Və mən son olaraq bu sözlər demək istəyirəm. Yüzüllərin sınağından çıxan bir söz, kəlam var. Torpaqdan pay olmaz. Bu məlum olan həqiqəti bilə-bilə pay verilmişdir borçalımız. Parçalanmışdır torpağı, suyu, havası, iqlimi ilə üstündə yaşayan soydaşların psixolojisi, görənək-gərənəkləri, bütün bir vəhdət olan borçalı paralanmışdır. Yox, xəritələr nə qədər doğransa da, belədən belə, elədən elə, cızılsa da, parçalansa da, torpaq parçalanmamışdır. Millət parçalanmamışdır. Yurtdaşlar, yaddaşlar parçalanmamışdır. Xəritələr doğransa da, biz doğranmamışıq.